Din qəmin düşmənidir. O qəmlər ki, şadlığın müqəddiməsidir, din o qəmləri bəyənir. O qəmlərə dəvət edir. Çünki o qəmlər eyni elə şadlığın özüdür. Peyğəmbəri necə vəsf edirlər? Kana zəhhakən. Zəhhak bilirsiniz nədir? Gülən adama deyirlər. Yəni, birinci Peyğəmbərin üzünə baxanda başlayacaq xüsusiyyəti budur ki, çox gülər üz idi, çox gülən, şad halda. Peyğəmbəri həmişə şad halda görərdim. İstisna hallarda qəmlənəndə, cəmat deyirdi, dünya dağılıb, nə olub Peyğəmbər qəmlidir? Adam var, oturur, dindardır, biri lətifə danışır, deyirən, qutardın, qaranda denən gülək, məsələn. Pum, anormal adamdır bu. Anormal, geçsin, gələ müraciət eləsin həkimə, bunun dərdinə dərman tapsınlar ki, bu niyə gülə bilmir? Niyə gülə bilmir bu? Amma mömin sayılır bu. Deyirlər, nə qədər qaşqabağın çox düyünlü olduysa, deyirlər, maşallah, bu təqvalı adamdır bu. Təqvası çoxdur. Qaşqabaq təqvanın meyarıdır. Gülən adam təqvasız adamdır, imansız adamdır. Görün, nə qədər qarışdırmışıq hər şeyi. Gülməli söz deyirsən, məsələn, birinə, ya Allah, biraz qəbiri yadva sal, məsələn. Qəbiri ged, otur evində, rahat yadva sal, cəmatla işin olmasın. Qəbiri yada salmaq yaxşıdır, biz də qəbiri yada salırıq. Amma qəbiri yada salmaq birincisi mövqeyi var, məqamı var və pozitiv əhval ruhiyyə üçündür. Qəbir rahatlığın başlanğıcıdır, şadlığın başlanğıcıdır normal adam üçün. Bu baxımdan qəbiri yada sal ki, məsuliyyətdə olasan. Bu pozitiv baxışdır bu məsələyə. Din şadlığın dostudur, qəhqəhədə mənfədislər var ki, qəhqəhə çəkmək qəflət qəhqəhəsidir. Yəni, Allah yox, qiyamət yox, şərab məclisi, oxu, oyna, qışqır, səs aləmi götürsün, onun batininə girsün, acı bir qəm var orada. Üzü şadlıqdır, din bu şadlığın düşmənidir. O şadlıq ki, qəflətə salır insanları. O şadlığın düşmənidir. Yoxsa, gəlin bugündən təsəvvürlərimizi dəyişək. Din insanı şad görmək istəyir. Mən bunu bir alimdən eşitdim. Deyir, istəyirsiniz biləsiniz cənnət əhli kimdir məsciddə, məsələn, cəmaatın içində. Baxın, kimin üzü daha çox gülər üzüdür, o cənnət əhlinin birinci əlamətidir. Demirəm, təkcə budur. Amma bu bir meyardır. Bu sözü eşitməmişsiniz, biz deməmişik axı bu sözü. Və bu sözü deyim Peyğəmbərin dilindən. Təəvvəzu billah min hubbil huzn. Peyğəmbər buyurur. Bur, Allaha pənah aparın. Nədən? Qəmi sevməkdən, qəmi sevməkdən, qəmi sevməkdən Allaha pənah aparın. Adam var qəmi sevir və özünü arif sayır. Mən deyirəm, hərdən cavanları danışırsan, elə bil dünyanın qəmi bunların üstündə. Mən tənhayam, hamı məni atıb gedib, elə statuslar yazır. Adam var danışdırmağa peşmansan. Bütün həyatını deyəcəm, mən bilirsən nə gündür, mənimki də belə gətirdi, mən heç bir gün görmədim dünyada. Din deyir ki, bu adamdan uzaq ol, bundan qas, bunu ged apar, müalicə elə bunu. Bunu müalicə elə, bu vəziyyətdən çıxart. Bu təqva əlaməti deyil. Bu adam ki, zarıyır və ağırlığını tökür onun bunun üstünə. Peyğəmbər bir Allaha pənah aparın bu qəmlə. Bu qəm lazımsız bir qəmdir. Din deyir, şad olun, şadlıq iman əlamətidir. Ər arvad oturub bir yerdə, bax bu hədisləri deyirəm sizə. İki həyat yoldaş, deyib gülürlər. Peyğəmbər buyurur ki, bu deyib gülmək Peyğəmbər məscidində etikaf eləməkdən yaxşıdır, savabı çoxdur. Etikaf nədir? Otursan, üç gün məsciddən çıxmırsan, oruç tutub namaz qılırsan ancaq. Etikaf budur. Çox da savablı əməldir, bəzi ilin günlərində yaxşıdır. Gecə gündüz yox. İlin bəzi günü, üç gün etikaf keçirəsən, təmizlənir insan. Buyurur ki, ər arvadla oturub zarafat eləyir evdə, məsələn, 5 dəqiqə, 10 dəqiqə, 1 saat oturub söhbət eləyirlər süfrə arxasında, bu etikafdan daha yaxşıdır. Möminin üzünə gülmək, onu gülər üzündən qarşılamaq nə qədər savabdır. Din deyir, şad ol və şad elə. Kim bunu deyir? Harada eşitmişsiniz ki, deyir, kim kiminsə filan kəsin qanını qaraltsa, ona filan qədər savab yazılır. Eşitmişsiniz. Amma deyir, kim kimisə sevindirsə, ona bu qədər savab yazılır. Təsəvvür edin, deyir ki, kim kiminsə ürəyini qəmə bürüsə, qanını qaraltsa, yediyin içdiyin burnundan gətirsə, ona filan qədər savab yazılır. Belə bir şey eşitmişsiniz, belə bir şey yoxdur bizim dinimizdə. Bir dənə yerdə deyib qəmləndirənə savab var. Mən bəka av, əbka av, təbaka, kim ağlaya, ağlada. İmam Hüseyn əzasıdır. İmam Hüseyn əzasından başqa bir dənə yerdə rastlaşmaz ki, kimisə qəmləndirin və dedim, İmam Hüseyn əzası sevincin müqəddiməsidir, şadlığın müqəddiməsidir. Ən çox zarafatçıl adamlar əzadarlardır, düz əzadarlar mən tanıyıram.
oturasan onlarla elə məclisdən sonra bəzilər təəccüblənir ki, bunlar yəqin riyakarlıqdır, burada ağladılar. Yox, bu gülmə, bu ağlamağın xasiyyəti belədir. Bu ağlamaq qəlbi rahatlayır, gülməyə hazırlayır adamı. Bu ağlamağın xüsusiyyəti bundadır. Bu acı bir qəmdir ki, günü bir-birinə vura əzadarlıqdır. Ağırlıq çökə ürəyə və xeyr, ürəyi yüngülləşdirir, oturub sonra deyib gülürsən, ən çox zarafat, çılşuq insanlar o əzadarlıq məclisindən çıxan insanlardır. Düz əzadardırsa əgər, bu, bayaq dediklərimdən deyilsə, normal əzadardırsa. İdxalu surur yazın, idxalu surur ərəbcəsi, kim ərəb hərflərindən yaza bilir. Bir dənə babıdır, idxalı surur, yəni sevinç daxil eləmək qəlbə. Bir babıdır, hədislər var ki, nə qədər savabı var. İdxalı surur fi qəlbil mümin. Müminin qəlbinə sevinç bəxş eləmək. Görün, nə qədər hədislər çıxır. Kim qız uşağı var, ona hədiyə alıb sevindirsə, filan qədər savabı var. Yetimi sevindirən, mümini sevindirən, insanı sevindirən, heyvanı sevindirən, heyvanları şad eləyən, heyvanın da şadlığı var da. Bir də heyvana deyəyimə yatdım qarrı gündə. Ondan sonra mənəviyyatında dəyişiklik gördüm. Allah mənə ruzu verdi. Bir nəfər bir günah eləmişdi. Onu bir dəfə danışdım. Məni qınadılar. Qorxuram onu danışmağa. Deyəsən də qınayırlar ki, buna bax, nə danışır gör. Günaha cəmaatı dəvət eləyir. Onu görə qorxumdan da danışmıram o hədis. Amma bunu mən də dediyimdən əl çəkmirəm də bu hədis var deyə. Elə bunu deyirəm ki, günah eləmişdi də günahı demirəm. Amandı məni öldürərlər. Günah eləmişdi, gəldi, Peyğəmbər dedi, bu günahı niyə eləmirsən, danladı onu, bir dənə zarafat elədi. Zarafat eləyəndə Peyğəmbər güldü, Allah dedi ki, səni şad elədi deyə bağışladım. Da dinən də eləməzsin. Peyğəmbəri şad eləməklə, sevinç bəxş eləməklə Allah günahını bağışladı. Gəlin İmam Hüseyn əzasına, mən niyə əzadan başladım? Çünki ən çox tənqid olunan məsələ budur ki, budur fərqli yönlən yanaşaq, fərqli yönlən. Kərbəla hadisəsi niyə görə yaşayır? Qəmə görə? Qüssəyə görə? Yox valla, gözəlliyinə görə. Gözəlliyinə görə yaşayır. Qəmi də gözəldir. Əgər bu gözəllik olmasaydı Kərbəla hadisəsində, valla 1400 il yaşamazdı. Adam nə qədər baş kəsməkdən danışar? Qol kəsməkdən danışar? Qol kəsmək, baş kəsməkdən nə var ki, oturasan, danışasan onu min illərlə? Görmüşsünüz, efirdə göstərəndə qan yerini normal insan qana baxmaq istəməz. Göstərmirlər, qaydadır, qanundur artıq. Olmaz. Bəs niyə bundan çox danışırsan? Bunun baş kəsmək, qol kəsmək, qan tökmək tərəfidir. Yox, bunun gözəlliyi var. Bu gözəllik səhnəsidir. Bu gözəllik səhnəsidir. Odur ki, bunun qəmi də ləzzətlidir, xoşdur. Bunun gözəlliyi olmasa, insan bunu bir il təkrar eləyə bilməz. Nə qədər adam qanın axmağından danışa bilər ki? Bu başdan başa, bilirsiniz, bunu yaşatdan, bunu sevdirən bizə o gözəllikdir ki, xanım Zeynəb deyirdi, ma raeytu illa cəmilə. Orada gözəllikdən başqa heç nə görmədim. Kəsməkdə, öldürməkdə deyildi. O, bir qəhrəmanlıq salnaməsidir. Gözəllik nümayişidir. Bir incə sənət əsəridir Kərbəla. Ona görə qəmi də gözəldir. Adam qəmindən də əl çəkə bilmir. Yandırır, amma gözəl yandırır. Uzaqdan bilinmir. Bu, gerə içinə girəsən o məclislərin. Bir iki nəfər tanıyırdım. Deyir, mən əvvəl deyirdim, bu nədir? Qorxulu bir şeydir. İçinə gəldim. İndi deyir, ən çox sevdiyim şeylərdən biri İmam Hüseyn məclisidir. Bir cavan oğlan çıxır, həddi buluğa təzə çatmış oğlan, atası da şəhid olub, indi də döyüş meydanına gedir, şeir oxuyur, əmiri Hüseyn, ni'məl əmir, sururu fuadil bəşirin nəzir, kim məni tanımırsa tanısın, öz adını çəkmir deyir, mənim ağam Hüseyndir, o nə gözəl ağadır, ni'məl əmir, o Peyğəmbərin ürəyinin meyvəsidir, bax bu gözəllik, bu gözəllikdir ki, qəminə də məna verir, ləzzət bəxş eləyir. Odur ki, din gözəlliyi və şadlıq tərəfdarıdır. Dinin verdiyi qəm də gözəldir. Din bizə gözəl həyat tərzi təqdim edir və bu qədər mühüm mövzudur ki, Peyğəmbər dua eləyir. Uhud döyüşündə, döyüş bitəndən sonra Peyğəmbər əlini duaya qaldırır, deyir, Allahümme həbbib ileynəl iman və zəyyənhu fi qulubina. İlahi, imanı bizə sevdir və qəlblərimizdə zinətdir elə.